Hazır tuta yayımlanan təsir dairəsi verilişində qalma-qal baş verib. Hadisə verilişdə ekspert qismində iştirak edən fəlsəfə doktoru Anar Vəziroğlu və vəkil Şəfiqə Nağıyeva arasında baş verib. Anar Vəziroğlu bu qadında ləyaqət yoxdur deyərək canlı efirdə Şəfiqə Nağıyevanın üstünə su atıb. Qalanius.com xəbər verir ki, məsələ ilə bağlı danışan Anar Vəziroğlu hadisənin təfərrüatlarını açıqlayıb. O xanım təsir dairəsi verlişinə ekspert kimi təzə gəlib 3-cü verlişdir ki, oradadır. 3 verlişdir ki, hər dəfə mən nə deyirəmsə əksini deyir. Biz orada ekspert kimi oturmuşuq, hərənin öz fikri var. İnkubator cücəsi kimi ham eyni sözü deyə bilməz. Mən bu məsələdən əvvəl də 1-2 dəfə Şəfiqə Nağıyevaya bildirmişdim ki, mənim sözümdən yapışıb söz xətrindən söz danışmayın. Deyirsiniz ki, hüquqşünəsam, siz öz fikrinizi deyin, mən də sizə qarışmıram onda cavab vermişdi ki, mənim sizinlə işim yoxdur, sizinlə fəxr edirəm filan. Amma sonradan yenə eyni şeyi etməyə davam etdi. Bundan əvvəl o həm elgizin verilişindən, həm də tmuztu-dan qopub. Mən də dedim ki, sən ərdə oturmayan arvadlar kimi o veriliş, bu veriliş gəzirsən. Bu sözdən sonra başladı. Şairin sözlərinə görə canlı yayımdan öncə vəkil Şəfiqə Nağıyeva kulisdə onu durmadan təhqir edib. Canlı yayımda tamaşaçılara göstərilən hissədən əvvəl həmin xanım məni təhqir etməyə, oğlumun qızımı söyməyə başladı. Çox ədəbsiz sözlər danışırdı. Nə qədər dedim ki, sakit ol. Hətta əlimdən də tutdu ki, nə isə etsin, amma edə bilmədi və yaxın məsafədən yanındakı su bokalını götürüb üstümə tulladı. Kostyumum tamamilə sıxdı. Mühafizəçilər gəlib məni çölə apardılar. Özümə gələ bilmədim. Sonra içəri keçdim, oturdum və gördüm ki bu adam mənim arxamca daha kəskin sözlər danışır. Tənəffüsdən sonra canlı efirə qayıtdım. Lalə xanımdan da icazə aldım, sözümü dedim. Bir hədd var, insanı o həddə çatdıran da artıq nə etdiyini bilmir. Amma mən nə etdiyimi bilirdim. Mən ondan əksik yaxud savadsız adam deyiləm ki başlasın küçə qarışıqları ilə danışmağa. Mən dedim ki, xanımsan, istəmirdim səninlə başqa cür danışam. Adekvat cavab istəyirsənsə, al bu da sənin suyun. Hadisə zamanı verilişin bitməsinə 4, 5 dəqiqə qalmışdı. Daha sonra da uzaqlaşdırdılar mən uzaqlaşdırdılar, vəssalam. Mən birdən-birə kiməsə qarşı bu cür hərəkət etmərəm. Amma nəzərə almaq lazımdır ki, hər kəsin öz fikri var. Mənim sözümdən tutub danışmaq xətrinə danışmaq lazım deyildi başqa bir ekspertinə desəm əleyhimə çıxıb anar müəllim düz demir həyasızdır deməyə ixtiyarı yoxdur vəkil xanım ağzına gələni danışırdı